Mərkəz Klinikanın Gəncə Xəstəxanasında ürək damar cərrahiyyəsi və invaziv kardiologiya şöbələri fəaliyyətə başlayıb. Xəstəxanada ürək damar xəstəliklərindən əziyyət çəkən bir xəstə üzərində ürək əməliyyatı uğurla həyata keçirilib. Hazırda vəziyyəti qənaətbəxşdir. Bir ildən artıq müddətdə ürək ağrıları olan digər bir xəstə üzərində isə dünən koronar angiografiya. Bugün isə açıq ürək əməliyyatı aparılıb. Əməliyyat Gəncəyə icam olunmuş Mərkəzi Klinikanın Bakı Xəstəxanasının baş həkimi ürək damar cərrahı Kamran Musayevin başlıq etdiyi 10 nəfərlik tibbi heyətdən ibarət briqada tərəfindən həyata keçirilib. Təxminən 3 saata yaxın müddətdə davam edən əməliyyat uğurla başa çatıb. Mərkəzi Klinikanın Gəncə Xəstəxanası Gəncə və 30 ətraf rayonunun əhalisinə xidmət göstərir.